وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله، أما بعد. محمد سورسنين تفسيري. محمد سورسي مدينة سورلرنن، يعني مدينه نازل olan، هجرتدن sonra نازل olan سورلردندir. بسم الله الرحمن الرحيم. الذين كفروا وصدوا عن سبيل الله أضل أعمالهم. كافر olanların ve insanları Allah yolundan döndürenlerin əməllərini Allah puç edəcəkdir. والذين آمنوا وعملوا الصالحات وآمنوا بما نزل على محمد وهو الحق من ربهم كفر عنهم سيئاتهم وأصلح بالهم. إيمان gətirib yaxşı əməllər edənlərin Rəbbindən Muhammədə haqq olaraq nazil edilənə, Qurana inananların isə günahlarının üstünü örtəcək, onların əhvalını dünyada və axirətdə yaxşılaşdıracaqdır. ذلك بأن الذين كفروا اتبعوا الباطل وأن الذين آمنوا اتبعوا الحق من ربهم كذلك يضرب الله للناس أمثالهم. Bu ona görədir ki, kafirlər batilə uymuş, iman gətirənlər isə öz Rəbbindən gələn haqqa, Qurana tabi olmuşlar. Allah insanlara özlərinə dair məsələləri belə çəkir. Mübarəkur Rahimullah ünvan açaraq buyurur ki, cəzəul küffəri vəl müminin, kafirlərin və müminlərin cəzası. Yəni, kafirlərin cəzası və müminlərin mükafatı. Yəqulu Teala, İbn-i Kəsir Rahimullah deyir ki, Allah Teala buyurur, əlləzinə kəfaru, o kəslər ki, küfr etdilər. Ey bi ayatillahi, yəni Allahın ayələrinə küfr etdilər. Və saddu ghayrahum, və Allahın yolundan insanları başqalarını döndərdilər. An səbilillahi adalla a'maluhum, ey abtalaha və azhabaha, yəni Allah Teala onların əməllərini batil etmiş, itirmiş, yoxa çıxartmışdır. Və ləm yəcəl ləhə fəvabən və lə cəzəə, yəni onların əməlləri üçün heç bir savab və mükafat qoymamışdır. Kə qavlihi tealə, necə ki Allah Teala Furqan surəsində buyurur, Furqan surəsi 23-cü ayədə, وَقَدِمْنَا إِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجْعَلْنَاهُ هَبَاءً مَنْثُورًا. Biz onların etdikləri yaxşı əməlləri qəsdən havada uçan dağınıq zərrələrə, toz dənələrinə döndərəlik. ثُمَّ قَالَ جَلَّ وَعَلَى. Sonra Allah Teala buyurur ki, وَالَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ. İman gətirib, yaxşı əməllər edənlərin, ey əmənət qulubuhum və sərairuhum, yəni o kəslər ki, onların qəlbləri iman gətirmiş, onların daxili iman gətirmiş. وَانْقَادَتْ لِشَرْعِ اللّٰهِ جَوَارِحُهُمْ وَبَوَاطِنُهُمْ وَظَوَاهِرُهُمْ. Onların bədən üzvləri, əzaları
və onların daxili və zahiri Allahın şəriətinə boyun əymişdir. Və əmənu bimə nüzzilə alə Muhammedin. Və Muhammədə nazil edilənə iman gətirmişlər. Və burada ümumilikdən sonra xüsusilik vurğulanır. Və huvə dəlilun alə ənnəhu şartun fi sıhhətil imani bə'də bi'fətihi sallallahu aleyhi və səlləm. Və bu da imanın səhih olması üçün bir şərtdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin beysətindən sonra, peyğəmbərlik verildikdən sonra ona nazil edilənə iman gətirmək imanın şərtidir. Və qavluhu təbərəkə və tealə və Allah-u Teala'nın sözü və huvəl haqqu min Rabbihim və bu da Rəbbin tərəfindən olan bir haqdır. Cümlətun mu'tərizatun həsənətun və bu da mötərizə cümləsi, yəni açıqlayan bir cümlədir. Və lihədə qallə cəllə cəlaluh və buna görə Allah-u Teala buyurur Kəffərə ənhum seyyətihim və əsləhə bələhum. Onların günahlarının üstünü örtəcək, onların əhvalını dünyada və ahirətdə yaxşılaşdıracaqdır. Qalə İbn Abbas radiyallahu anhümə ey amrahum. İbn Abbas radiyallahu anhümə deyir ki, yəni onların işini səhmana salacaqdır. İman gətirənlərin. Və qalə mücahid şə'nəhum. Və qalə qatər və nüzil hələhum. Yəni onların şanını, onların halını, mənasını verir. Və kullu və kullu mütəqaribə. Bu mənaların hər biri bir-birinə yaxındır. Və qad cəə fi hədith təşmitil ədis. Və həmçinin insan asqırdığı zaman əlhəmdülət deyərsə və həmçinin yarhamukallah ona deyilir və ona da yenə yəhdikumullahu və yuslihu bələkum deyilir. Yəni Allah sizi hidayət etsin və işlərinizi səhmana salsın. Yəni burada bələkum sözü keçir, yəni işinizi. Thümmə qalə əzzə və cəllə. Sonra Allah Teala buyurur ki: "Zalika bi annellezine kafaru ittaba'ul batil." Bu ona görədir ki, kafirlər batilə uymuşdur. "E innema abtalna a'malal kuffar ve tecavazna an seyyiatil abrar ve aslahna şu'unahum." Kafirlərin əməllərini ona görə yoxa çıxartdıq ki, yəni batil etdik, yoxa çıxartdıq. Və əbrarların, möminlərin günahlarının üstünü örtdük və onların işlərini ona görə səhmana saldıq ki, لِأَنَّ كَفَرُوا اتَّبَعُوا الْبَاطِلِ Yəni, kafirlər batilə uymuşdular. Ey, اِخْتَارُوا الْبَاطِلَ عَلَى الْحَقِّ Yəni, onlar batili haqdan üstün tutmuşdular. وَأَنَّ الَّذ۪ينَ آمَنُوا اتَّبَعُوا الْحَقَّ مِنْ رَبِّهِمْ Möminlər isə Rəbbindən gələn haqqa, Qurana tabi olmuşlar. Kəzəlikə yadribullahu linnəsi əmthələhum Allah insanlara özlərinə dair məsələləri belə çəkir. Eyyubeyyinu ləhum məələ əmalihim Yəni Allah-u Teala onlara əməllərinin sonunu, aqibətini bəyan edir. Və mə yəsirunə iləy fi məadihim Və son dönüş yerində, qiyamət günü, onların sonunun, aqibətinin necə olacağını bəyan edir. Vallahu subhanahu wa ta'ala ələm və doğrusunu Allah bilir. Bununla kifayətlənir. Sallallahu aleyhi ve sellem Muhammed və alə alihi və sahbihi.